təsəvvür edin. Heç yəsində saymır. Saysaydı şəhid anım tədbirində elə qıpqırmızı geyilib ortada fason göstərməzdi. Bir müddət əvvəl hər kəs sentyabrın 27-si anım gününə həsr olunmuş tədbirə qırmızı geyinib gələn qadın haqqında danışırdı. Həmin hadisə sosial şəbəkələrdə çoxsaylı müzakirələrə səbəb olmuşdu. Sonradan sözü gedən qadının Abşeron rayon səhiyyə şöbəsinin müdiri Mehriban Qaralov olduğu ortaya çıxdı. İctimai Siyasi Beynəlxalq Araşdırmalar Mərkəzinin sədri Samir Adgözəlov bu mövzu haqqında kanalımıza müsahibə verib. O bildirir ki, həmin hərəkət bir Azərbaycan qadınına yaraşmır. Bu Mehriban Qaralova ki, mətbuat yazıb, sosial şəbəkələr yazdı, şəhidlərimizin anım günü ilə bağlı, bunun geyimi ilə bağlı. Bunu başdan ayağa, tuflisindən maskasına qədər qıpqırmızı geyinib anım mərasiminə gəlmişdir. Sən kimsən Mehriban? Sən kimə bunu nümayiş etdirirsən? Bunu düşmən də etməz belə. Yəni bu qədər açıq şəkildə xalqa, şəhidə qarşı, millətin hissiyatına qarşı bu qədər açıq şəkildə hörmətsizliyi eləmək. Yazdılar, pozdular, tutarı getdi. Və bu adam və bunun kimi adamlar da belə hərəkətlərindən sonra bir müddət mətbuat yazı ya sosial şəbəkələr, vətəndaş, xalq öz narazılığını bildirir. Sonra deyir, bax, heç bir şey eləmədilər. Cəzasızlıq. Bu adamın niyyəti nə idi orada geyinib o şəkildə gəlməsi? Neçə illərdə bununla bağlı ayrı-ayrı vaxtlarda araşdırmalar aparılır, komissiya təşkil olunur, yoxlamalar gedir. Heç bir nəticəsi yoxdur. İndi də deyirsə bir yoxlama aparırlar. Niyə nəticəsi yoxdur? Deyə onda qorxurdunuz ki, bunun əmrisi baş prokurordur. İndi kimdir? İndi niyə qorxursunuz? İndi əmrisi hansı vəzifədədir? Yoxsa indi hansı dayısı hansısa vəzifədədir? Niyə bu adamlar haqqında konkret tədbir görülmür? Niyə bunun varidatı yoxlanılmış ki, bu şəhərin müxtəlif yerlərində, novastroykalarda olan bunun evləri, bunun obyektləri, sürdüyü maşının qiyməti, bir də deyil, iki də deyil, 5-6 dənə maşını vardı. Özünün, uşaqlarının, ailəsinin, ətrafının bu qədər varidat toplayıbdı. Bir mərkəzdə xəstəxananın baş həkimi. Təsəvvür edin, heç yəsində saymır. Saysaydı şəhid anım tədbirində elə qıpqırmızı geyinib, ortada fason göstərməzdi. Bir Azərbaycan qadına yaraşırmı bu? Bir həkimə yaraşırmı bu? Bir Azərbaycanlıya yaraşırmı?